Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Faizsiz daxili kreditlə kupçalı 3 otaqlı həyət evi çəkib sizə təqdim edirik. Kürsülü, qoşadaşlı, belə səliqəli bir xudmani həyətimiz var. Yerləşir Masazırda 596 nömrəli avtobusun dayanacağından 6-7 dəqiqəlik məsafədə. Kürsülü 3 otaq kupçalı, paket kupçalı, faizsiz daxili kredit tək şəxsiyyət vəsiqəsi ilə otaqların genişliyi əladır. Dörd bir tərəfi qoşadaş, yüksək səviyyədə keyfiyyətli tikintidir. Yer hündür bir yerdir. İri bir qonaq otağı var. Qiymət əla bir qiymətdir. 65 min manat. 3 otaq kupçalı faizsiz daxili kreditlər 65 min manat. İlkin ödəniş minimum 40-45 min ödəmə şərti ilə. Yerdə qalan məbləğ aylıq 1000 manat ödəmə şərti ilə. Nağd alarsanızsa böyük bir məbləğdə endirim olunacaq. Mətbəx ayrı, otaqlar ayrı, otaqların genişliyi əla. Masazırda hündür bir ərazidə 596 nömrəli avtobusun dayanacağına çox yaxın bir məsafədir. Deməli, əsas giriş hissəsidir, sağ tərəfdə mətbəxdir, yataq otağıdır, yataq otağıdır, sanuzeldir, iri bir qonaq otağıdır. Daha ətraflı məlumat almaq istəsəniz, evə baxmaq istəsəniz, qeyd olan nömrəmizlə əlaqə saxlaya bilərsiniz.